Bu ilde emek hakkı islahatları orta aylık emek hakkı göstericisinde önemli artıma imkan yaratacak ki, bu da gelen ilin evvelinde pensiyaların növbəti dəfə daha yüksek faizle indeksleştirilerek artırılmasına imkan verecek. Report haber verir ki, pensiyacıların sosyal müdafiyesinde yeni istiqamət ve onlara əlavə destek olarak 2022-ci ilin evvelinden pensiyacılara maddi yardımlar verilmesi təmin olunub. Ümumi əsaslarla pensiya təyin olunmuş şəxslərə 2022-ci il üzrə rüblər üzrə bölünüb verilməklə 200 manat, pensiyacı hərbçilərə, xüsusi rütbəli şəxslərə və başqalarına isə 2022-ci ilin evvelinden pensiyalarının 10%-i qədər aylıq maddi yardım ödənilib. Bu ilin əvvəlindən həmin maddi yardımlar onların pensiyaları tərkibinə daxil edilməklə pensiyaları artırılıb. Bu artım edildikdən sonra Prezident İlham Əliyevin sərəncamı ilə 2023-cü il 1 yanvar tarifinə dək təyin edilmiş pensiyalar Dövlət Statistika Komitəsinin təqdim etdiyi məlumata əsasən, 2022-ci il üzrə orta aylık nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 14.7% indeksləşdirilməklə bu il yanvarın 1-indən artırılıb və yanvar ayının artımının fevral ayının pensiyası ilə birgə verilməsi nəzərdə tutulub. Göründüyü kimi, həm pensiyaların sığorta hissəsinin, həm qulluq stajına görə pensiyasına əlavələr təyin edilmiş pensiyacılara münasibətdə həmin əlavələrlə birlikdə müəyyən edilmiş məbləğin, həm də 2023-cü il yanvarın 1-indən əmək pensiyalarının tərkibinə daxil edilən maddi yardımların indeksləşdirmə əsasında artımı təmin olunub. Bu ildən pensiya artımında vahid indeksasiya metoduna keçilməsi bütün pensiyacılara münasibətdə vahid bərabər yanaşmaya keçidi təmin edib. Yəni, bu ildən qulluq stajına görə əlavə alan pensiyacıların, pensiyacı hərbi qulluqçular, hüquq mühafizə orqanları əməkdaşları və pensiyalarının da hər ilin əvvəlində indeksləşdirilərək artırılmasına başlanıb ki, bu da nəticədə həmin şəxslərin pensiyalarında da hər il olmaqla davamlı artımı təmin edir. Nəticədə 2023-cü ilin əvvəlindən həm ümumi əsaslarla pensiya alanlar, həm də qulluq stajına görə əlavə alan pensiyacılar daxil olmaqla ümumilikdə 1.1 milyon pensiyacının pensiyası indeksləşdirilərək artırılıb. Bu artım üçün illik əlavə olaraq 728 milyon manat xərclənəcək. Sərəncamla tətbiq edilən indeksasiya üzrə artım 2022-ci il üzrə orta inflyasiya dərəcəsini 13.9% üstələyir. Eyni zamanda sərəncamla istehlak qiymətləri indeksinin ötən il üzrə illik səviyyəsinə uyğun olaraq sığorta olunanların fərdi hesablarındakı pensiya kapitalları da 13.9% indeksləşdirilməklə artırılır ki, bu da əmək müqaviləsi əsasında işləyən şəxslərin fərdi hesablarındakı pensiya kapitalının təkcə hər ay onların əmək haqlarından sosial sığorta ayırmaları ilə deyil. Həmçinin hər ilin əvvəlində dövlət tərəfindən indeksləşdirmə əsasında da mütəmadi artmaqda olduğunu göstərir. Pensiyaların indeksləşdirilərək artırılması elektron sistem üzərindən avtomatik şəraitdə həyata keçirilir və bu artımın tətbiq edilməsi üçün vətəndaşların hər hansı müraciətinə sənəd təqdim etməsinə ehtiyac qalmır. Onu da bildirək ki, son illər ölkədə əmək haqqı islahatlarının uğuru kimi əmək haqlarında da ciddi artımlar baş verir ki, bu da orta aylıq əmək haqqı artımına səbəb olmaqla, bu əsasda hər ilin əvvəlində pensiyalarında daha yüksək faizlərlə indeksləşdirmə üzrə pensiya artımı 2020-ci ildə 16.6%, 2021-ci ildə 11.4% olub. 2022-ci ilin əvvəlindən əlavə maddi yardım da daxil olmaqla pensiyalarda ümumi artım 10%, 2023-cü ilin əvvəlindən isə indeksləşdirmə əsasında 14.7% indeksləşdirmə əsasında artmasına imkan yaradıb.